Rus məktəblərinin sayı gündən-gündə artır və biz rusun ayağının altında olmuşuq. Bu sər biz hal-hazırda rusun ayağının altındayıq. Rusun ayağının altından çıxmaq istəmirik, fikrimiz yoxdur. Bir məsələni mən sizə deyim, Kirovun dövründən bu günə qədər. Kirov oldu, o vaxtda mən deyəm, səbət təzə qurulanda. Ondan sonra oldu, Kirovdan sonra Nərman Nərmanov. Hər də Nərman Nərmanov tənqid edilirdi, amma Nərman Nərmanov fəciə bir adam olur. Fəciə bir şəxs olub. Ondan sonra gəldi Levon Mirzayan. Levon Mirzayandan sonra gəldi oldu Ruben Rubenov. Azərbaycanın birinci katibi, yəni bu yığıtla tərcümə edəndə gəldi oldu, necə deyirlər, prezident. Və təsəvvür eləyin ki, və nəhayət bu dəmirə gəldi Mirzəfər Bağırov, Mir Yaqubov, Mir Teymur Mir Yaqubov bu gələ-gələ gəldi. Təsəvvür eləyin ki, Azərbaycan heç bir dəvr də rusun ayağının altında bu gün payandaz olmamışdı. Azərbaycanda bir nəfər var idi, olmuşdu birinci katib. İmam Mustafaev. İmam Daşdağlımırovic. Təsəvvür eləyin ki, bu əsl Azərbaycanlı görün nə etmişdi? İmam Mustafaev Xruşovla ağızlaşmışdı. İlk adam idi Xruşov buna qayıtdı ki, İmam я не знал, так оказывается националист. Uğadki, da, səs etim ya gorjus. Ata şavinist. Demiş bu onu Xruşova. Bu sağ bizdə belə şey deyən yoxdur. Putininləm oddan qorxan kim qorxuruq? Qorxan qorxur. Mən qorxmıram. Bəli. Təsəvvür edin ki, Mirzoyanın dövründə rus məktəbləri belə təşəkkül tapmamışdı. Ruben Robnevın dövründə belə təşəkkül tapmamışdı rus məktəbləri. Amma indi rusun qabağında biz əsirik. Qul olmuşuq rusa. Bilirsiniz? Mən saydım bir-bir Miryaqubov, sonra İmam Mustafaev, sonra gəldi Akhundov. Akhundov dövründə mərkəzi komitə deyilən bir yer var idi. İndi prezident administrasiyası. Bura gətirdilər kimləri qoyurdular? Bilirsiniz başları beyinləri, düşünən beyinləri. Mən bir iki misal gətirəm, fikir verin. Cəfər Cəfərov var idi. Cəfər Cəfərov çox böyük alim idi. O xarda işləyirdi Nizamatla Ədəbiyyat İnstitutunda. Oradan gətirdilər Qoyadlı Mərkəzi Komitəyə katib. Bizim iki istinad qahımız var idi o zaman. Bir yazıçılıq ittifaqı, biri Ədəbiyyat İnstitutu. Bütün beyinlər, bütün başlar da burada cəmlənmişdi. Cəfər Cəfərov apardılar Mərkəzi Komitəyə. Deməli, deməli katib, ideoloji katib. Azim Rəhmədov Akademian müxbir üzvü. O zaman deyəsən elmlər doktoru idi. Bu gəldi ideoloji şöbənin müdiri oldu. Şəhri Qurbanov Nizamin üstündən gəldi oldu. Deməli Məhkəmə Komitəsinin katibi. Sonrakı dövrdə Ayəd Mütəribovun dövründə kimlər idi? Yenə yenə başla işləyirdilər. Tofiq İsmayilov, Məhdət Abbasov. Məhdət Abbasov SSR Elmlər Akademiyası müxbir üzvü idi. Təsəvvür eləsi belə səvaadlı adamlar işləydilər və birdən-bir ayrıldılar ki, yox başları gətirmək olmaz. Beyinləri gətirmək olmaz. Əgər beyinləri gətirsək, yığsaq bir arıya, bunlar təhlükədir bizim üçün. Bu təhlükədən qaçmaq lazımdır. Necə eləyək ki, milləti yaddan çıxardıq. Həm Cəfər Cəfərovları, ondan sonra Əzim Rəhmədovlar, bunlar baş yeyirlər, beyin yeyirlər. Tarixləri unutdurmaqdan ötürü. Bunlar ancaq və ancaq rus məktəblərində və yaxud oxumaq istəmirsinizsə, qaçin gedin burdan. Siz bizi artıq yüksüz. Və bütün cavanlar qaçıb gedir burdan.